İllərdir dəvəçidən başqa bir yeri görməyən bir qız, ancaq məktəb ev, bir ev qızı şiddətlə böyümüş, bir ev qızı evdən qaçmağa qərar verir və baxın bundan sonra nələr olur. Baxın, yığdın pal-paltarını. Yox, paltar götürmədim hələ ki. Yaxşı, canını götürdüm. Gözlədim ki, hamı yatsın. Çünki onlar ayıqkən, mən onları qucaqlayıb öpə bilməzdim ki. Mənə sarılmırdılar. Gözlədim, hamı yatsın. Bir-bir hamına vedalaşdım. Atamı, qardaşını. Getdin, öptün mü? Hamını öptüm. Heç biri də durmadı. Saada baxdım, saat bir tamam. Evə əlveda dedim. İldırım, yağış, bir yağır ki, sanki o gün bədbəxtliyimin, qara bəxtimin nişanəsini xəbərçisi idi. O ildırımlı gündə, o qaranlıq zülmət gecədə, yağışlı gündə mən evi tərk etdim. Baxın, taliyə yağış bundan sonra yağacaq. Evi tərk etdikdən sonra yol boyu düşündüm ki, bəlkə atam məni sevər, mənə axtarar. Birisə mənim ağrıma nə getdi, mənə anam deyil, atam döysəydi, bəlkə o şillə mənim həyatımı məhv etməzdi. Düşünərdim ki, atam onsuz mənə həmişə döyür. Amma heç 18 il bir ata tərəfindən döyülmədim. Amma o zərbə mənə çox ağır gəldi. Çünki həmən günə qədər döyən anaymış. Ata ilk dəfə vurur. Uşaq canımdan... Maraqlanan çünki biz ailəyə qonaq gedəcəyik. Uşaq canımdan o zərbəni qaldıra bilmədim. Bax, yenə deyirəm, bir də tamaşaçılara müraciət edirəm. Tam diqqətlər burada olsun. Çünki olanlar bundan sonra olur. Bakını tanımır. Ümumiyyətlə anlayışı yoxdur. Ümumiyyətlə heç yanı tanımır. Evdə böyümüş və yeniyetmələr də xüsusilə diqqətlə qulaşsınlar. Görün, bir qızın Bakıya gəlişi ilə bir həyatı necə dəyişə bilir. Diqqətiniz bizdə olsun. Amma düzdür, deyim ki, yaxşı həyatı dəyişir, pis olur. Yox, pis həyatı daha da pis olur. Baxın, gəldin, əyləşdin avtobusa. Yox, avtobusa çıxmadım. Körpün üstünə çıxdım. Körpün üstünə çıxdım? Bəli. Orada diyandım, baxdım ki, bir daha maşın keçmir. Allahım, mən necə qurtulacam dedim. Allaha yalvarırdım ki, mən üçün bir adam çıxar qarşıma ki, mən buralardan uzaqlaşım, boğuluram deyirdim. Ağlayırdım. Bir də gördüm ki, Hızır kimi biri yetişdiyim dağdıma, bir ailə. Qucağında da bir körpü uşaq. Qızım, bu gecə vaxtı burada nəyə dayanmışsan? Ağladım. Bir kərə yalan danışdım. Onun da acısını çəkdim bu illərcə. Məni bağışlasın. Ailəm ki, ailəmin adını qullanaraq mən məcbur idim evi tərk edim. Çünki mənə heç kim şəhərə getirməzdi. Yalan danışıb Bakıya gəlmək məcburiyyətində qaldım və gəldim Bakıya. Dedim, anamın yanına gedirəm. Dedim, hönkür-hönkür ağladım. Onlar da yaxşı dedilər. Mənim maşına sorğusuz, sualsız. Mənə arxa tərəfə otusturdular. Gətirdilər Sumqayıt şəhərinə düşürdülər. Sumqayıtın 11-ci mikrorayonda ev 2 binasının qarşılığında məni düşürdülər. Dedilər, qızım, bura... Sən Sumqayıt mı demişdin, ona görə mi Sumqayıta gətirdilər? Yox, mən Sumqayıt demədim, mən Bakı dedim. Amma onlar səni Sumqayıtda yaşadığı üçün... Hə, səni orada düşürdülər. Mənə orada düşürdülər. Mənə dedilər ki, qızım, biz səni buradan oyana apara bilmərik. Aydındır. Bilirsinizmi həyat hekayəsinin arasına gəlirik? Mənim Məlik Məmməd nağılı dediyim hissəyə gəlirik. Çox diqqətlə ona görə qulaq asırıq. Düşür bina 2-nin önündə və... Mənə yer verdilər. Dedilər ki, bu bir də 100 dollar mənə pul verdilər. Həmin adamlar. Dedilər, pulun var sənin. Dedim, yox. Dedim, mənə hətta qardılar, ay, yetim, dedi. Pulsuz hara gedirsən? Ağladım, o yetim kəlməsini də işləyəndə ağladım. Aldım 100 dolları. 100 dolları, aha. Dedim, dollar yeri buradadır. Səhər saat 10-da xırdalayıb, marşrut nömrəsi dedilər, direkt Bakıya gidərsən. Oradan gələrsən Əzbəyova, Əzbəyovdan istədiyin yerə gidərsən. Mərdəkana, Bibingilə gedə bilərsən, ya Balxanlıya, Biboğlukilə gedə bilərsən. İki şeyə tutmuşdum yürəyimdə. Ya Bibingilə, ya da atan Bibisi oğlukilə. Çünki o məqribə içində iki yeri tanıyordum. Başqa tanıdığım yox ki. Amma nə oldu? Gəldim, 30 zırdılar mənim, gecə saat 3 arası idi.
Bir de baktım ki 3 tane oğlan arkamca düşüb. A ceyrana bak, ceyrana bak deyib. Mən də bir ovçunun gülləsinə gəlmiş ceyran kimi çırpındım, qorxdum. Ev qızıyam. Birdən ki, bir insan məktəbdən gələndə, arxamca gələndə mən əllərimi sıxırdım, ayaqlarım dolaşırdı. Özümü itirdim, ayağa duranda durduğum yerdə bunlar biri qaçdı üstümə tərəf. Mən üzə birini gördüm ki, qaçdı üstümə tərəf. Mən də qaçdım. Gəldim, 11-ci mikrorayon ev 2-yə girdim. O qapını döydüm, bu qapını döydüm, 5-ci mərtəbəyə qalxdım. O an 2 qapı açıldı üzümə. Hamısını döyürsən, ikisi açılır. Heç kim qapı açmadı, sadəcə yuxarı 5-ci qorucuda 2 qapı açıldı üzümə. Biri bu, biri bu. O birisi dedi ki, mən tək yaşayıram, verin bu qızı mənə. Qaynanam dedi ki, hazır evimə gəlin gəlib dedi. Qaynanam dediyin, yəni sonra qaynana olacaq bir qadın qapını açır, bu qapıları döyür hamısını. Biri açır və deyir ki, hazır evimə gəlin gəlib. Salır içəri, qapını örtür. Mən o an, həmən o adı durmadı, ona yalvardım bir kəlmə ki, ana, ayağımın altını döyürüm, yardım et mənə, öldürəcəklər məni, çünki birinin əlində bıçaq görmüşdüm. Yardım et mənə deyəndə, duruna mənə, bilirsən, nə gəldiysə gözəlliyimin üzündən gəldi. Olar, indi də gözəl xanımsan sən, indi təsəvvür edirəm gənc ikən, yəqin ki, iri də bu cür gözlər, kimsə özün demiş, yaralı ceyran kimi səni ovlamaq istəyir, amma həmin qadında çox güman ki, sənin o titrək, o yaralı ceyran kimi çırpışlarını görür və bu məqamdan istifadə edir, sənə evə gəldi deyir və səni evə salaraq qapını örtür. Yox, örtmədi hələ. Blokda açanda, mən açanda bunun rəhmətli yoldaşı ilə məni qızımın atası. Sonra açıqlayacağım onu. Qızımın atası Pəxrəddin bloku qalxanda gördü 3 dənə oğlan blokdan. Məni istəyir anasından. Rəhmətli bunu biləndə Pəxrəddinlə Firuz atada, yəni baba, onu görəndə dedi, utanmırsan, sənin evdə anan bacın yoxmu? Həmin o 3 nəfərə? Bəli, onlar Firuz babana Pəxrəddin, qızımın atası, bunları qovdu. Onlar gəlinə qədər məni ayaq üstə, içəridə, qapının ağzında ayaq üstə saxladılar. Onlar o 3 oğlanı qovduqdan sonra onlar pilekanla yuxarı qalxdılar evə girəndə, mən həqiqətən də həm qorxdum, atamın evinə geri dönmək istədim. Dedim, Allah qonağıyam da, sabah ilə atam gitməni görmədən, bilmədən gedərəm, dedim. Bu gecə ilə hara gedim, deyəcəm. 3 oğlan belə arxamca düşübsə, gör, indi neçə adam məni bədbəxt edə bilər, deyim. Qorxu içində idim. Başladım ağlamağa, bir də gördüm ki, Fəxrəddin anası əlində bir stəkan su, bir də mənə dərman gətirdi. Dedi, qızım, özünə qorxmuşsan, həyəcanmuşsan, bunu iç sakinləş. Mən də bilmədim, 18 yaşım heç yoxdur mənim. 18 yaşında bir qız, dərinə də gedə bilmədim ki, bu nə dərman ola bilər. Tamam dedim, aldım, içdim. O gecə mənim həyatım məhv oldu. O gecə. Ayıldığımda artıq iş işdən keçmişdi. Yəni, mən özümü o insana təslim etmədim. Həyatımı aldılar, uşaqlığımı aldılar, canımı aldılar, dünyamı qaraltdılar. Artıq atamın evinə də dönəcək üzüm yox idi.